Hakimlik yeganə vəzifədir ki, qərarlar qanunların aliliyindən əlavə həm də hakimin vicdanına buraxılır. Bunu Milli Məclisin 23 fevral 2024-cü il tarixli iclasında deputat Tahir Kərimli bildirib. Biz o vaxt qərar qəbul etmişdik ki, heç bir hakim məruzə edə bilməz. Kimsə gəlirdi məruzə etməyə, deyirdim, get vicdanınla qərar ver, amma səhv etsən, başınla cavab verəcəksən. O vaxt ölüm hökmü var idi. Əlimi qoyub Qurana and içirdim ki, onun ölüm hökmünü özüm çıxaracam. Bir yaşlı adam, köhnə hakim kimi xahiş edirəm, vicdanla işləsinlər.